Realdasız, Sokarın Heydər Əliyev adına neft emalı zavodunun istehsal gücünün artırılması, Respublikanın Avro 5 standartına uyğun yanacaqla təmin edilməsi məqsədilə modernizasiya və yenidən qurma işləri davam etdirilir. Hazırda bizim yanımızda Sokarın mətbuat katibi İbrahim Əhmədov var və görülən işlər haqqında ətraflı məlumatı İbrahim müəllimin özünə eşidək. İbrahim müəllim, hoş gördük. Zəhmət olmasa görülən işlər haqqında məlumat verərdiniz. Deməli, biz hazırda elə modernizasiya sahəsindəyik. Sokarın Heydər Əliyev adına neft emalı zavodu regionun yeganə neft emalı zavodudur və təkcə Azərbaycanı deyil, həm də Gürcüstanı və bəzi başqa ölkələri də yanacaq məhsulları ilə sürücü ayaqları, başqa neft kimi, neft kimi üçün tələb olunan məhsullarla təmin edir. Və bu zavodun tikilməsi hələ Sovet dövründə olub. Sovet dövründə 50-ci, 60-cı, 70-ci və 80-ci illərdə bəzi müxtəlif qurğular istismara verilmişdir. Bu qurğular köhnəldiyinə görə artıq bir tərəfdən müasir istehsalat standartlarına cavab vermirlər. Digər tərəfdən isə onların dayanıqlı istismarı mümkün olmur. Yəni onlar zaman-zaman sıradan çıxa bilərlər, təmir üçün ehtiyac yaranır və s. Zavodun dayanıqlı istehsalını təmin etmək üçün və həm də deməli hazırki keyfiyyət standartlarına cavab verən yanacağın istehsalı üçün bu modernizasiya layihəsi labirləşdi. Hansı problemlər irəli gəlir? Bunu yəqin ki, bir çox vətəndaşlar da bununla üzləşiblər ki, hazırda dünyada istehsal olunan yeni avtomaşınların müəyyən yanacaq standartları var. Avro 5 yanacaq standartına cavab verən yanacaq tələb olunur. Və bu yanacaq hələ ki, Azərbaycanda istehsal olunmadığına görə yeni maşınlarda problemlər yarana bilər. Və bu problemlərin olmaması üçün bir tərəfdən Avro 5 standartına cavab verən yanacağın istehsalı vacibdir. Artıq 2022-ci ildə, yəni gələn il Avro 5 standartına cavab verən dizelin istehsalı mümkün olacaqdır. Hazır ki, layihənin hazırki qrafikinə uyğun olaraq və 2023-cü ilə qədər benzinin də keyfiyyəti tədricən artırılacaq və 2023-cü ildə benzinin də keyfiyyəti Avro 5 standartına çatdırılacaqdır. Bu, həm deməli, hazırda istehsal olunan nəqliyyat vasitələrinin dayanıqlı istismarı baxımından vacibdir və həm də ekoloji cəhətdən çox vacibdir. Çünki bilirsiniz ki, ekoloji problemlər həm də insanların səhhətinə mənfi təsir göstərə bilər. Bizim şəhərdə isə Azərbaycanda ümumilikdə məlumdur ki, havaya atılan zərərli tullantıların əsas hissəsi zavodlardan da deyil, nəqliyyatdan irəli gəlir. Nəqliyyatda isə bu tullantıları azaltmağın bir üsulu da, bir yolu da deməli, yanacağın keyfiyyətinin artırılmasıdır. Burada məsələn, kükürtdən təmizləmə qurğusu var, hansı ki, hazırda inşa olunmaqdadır. Həmin qurğu vasitəsilə yanacaqdan kükürt çıxarılır və artıq bu kükürt havaya atılmır. Və yaxud da başqa deməli, qatqılardan da təmizlənir. Hazırda arxamızda olan qurğular, bunlar dizelin istehsalı üçün quraşdırılan qurğulardır. Yeni Avro 5 standartına cavab verən dizelin istehsalı üçün bu qurğulardan istifadə olunacaqdır. Və zavodun başqa sahələrində həm də benzinin istehsalı üçün qurğuların quraşdırılmasına artıq start verilmişdir. İbrahim, ümumiyyətlə görülən bu işlərin nə zaman sona çatdırılması planlaşdırılır? İndiyə qədər bu zavodun modernizasiyası çərçivəsində 23 milyon adam saatdan çox iş həcmi görülmüşdür. Mən bu müqayisə üçün bir misal gətirim. Tutalım, Sokar polimer zavodlarının sıfırdan yenidən inşası üçün ümumilikdə 18 milyon adam saatdan biraz çox iş həcmi sərf olunub. Və yaxud Sokar karbamin zavodunun inşası üçün bir o qədər də təxminən 18 milyon adam saat zaman deməli, iş həcmi sərf olunubdur. Ancaq burada artıq 23 milyon adam saat iş həcmi görülüb və hələ bundan sonra da davam edir. Yəni, bu layihənin nəhəngliyini göstərir, Azərbaycan regionu üçün əhəmiyyətini göstərir. 2023-cü ilə qədər biz layihənin hazırki mərhələsini tamamlamağı planlaşdırırıq. Bunun nəticəsində artıq ölkədə keyfiyyətli yanacağın istehsalı mümkün olacaqdır. Bundan sonra isə, deməli, son təftiş zamanı məlum oldu ki, bəzi əsas qurğuların ya dəyişilməsi, ya hər hansı bir işlərin görülməsinə ehtiyac yaranır. Çünki bu qurğular 70-ci və 80-ci illərdə quraşdırılmış qurğulardır. Artıq köhnəlməkdədir. Onların da istismar müddəti sona yaxınlaşır. Bu baxımdan da bu qurğuların aqibəti ilə bağlı hazırda tədqiqat işləri aparılır. Bunun nəticəsi Sokarın Müşahidə Şurasına təqdim olunacaqdır və müvafiq qərar veriləcəkdir. Yəni bundan sonra növbəti modernizasiya layihəsi, növbəti mərhələsi olacaq mı, hansı şəkildə olacaq? Bu qərarlar yəqin ki, gələn ildə veriləcəkdir. Aydındır İbrahim, təşəkkür edirəm sizə, var olun.
Qeyd edək ki, Real Televiziyası olaraq hazırda Heydər Əliyev adına neft emalı zavodundayıq və burada zavodun istehsal gücünün artırılması və Respublikanın Avro 5 standartına uyğun yanacaqla təmin edilməsi istiqamətində modernizasiya və yenidən qurma işləri davam etdirilir. Real izləməkdə davam edin.